Vitaminlerle zengin olan meyveler organizm için en faydalı gıdalardandır. Xüsusilə də yay fəsli meyvelerin en çok suyunu təşkil elədiyi mövsümdür. En çok alça sevirəm. Çiyələk, alça, bu tip meyveler, gilas. Alça, gilas, ərik. Hələ ki bunlardan xoşum gəlir. Vitamindir, demək olar. Bütün meyvelerin hərəsinin öz vitamini var, öz gözəlliyi var. Belə demək olar. Gilas, qara gilas. Bu böyüklərdən. Ha, bir de şeftali. Şeftali için tez deyirlər. O kadar əriyle nasyon əriyi olsa laf əla. Daha çok indi yaxşı tutdu. Alçadır, gilassı, çeyləkdir, əriyidir. Bunlar dində ən yaxşı. Mövsuma göre indi bax indi bu dəqiq çeyləkdir, alçadır, armuddur. Her şey öz mövsumda, vaxtında yeyilənlər, bəlkə ki her şey xeyri var, çox şey xeyri var. Mövsüm meyvelerin her biri farklı vitaminler, karbohidrat ve minerallarla zengindir. Min bir dərdin dermanıdır desek yanılmarıq. Bu fəsildə qan damar sisteminə də faydası çox olan meyveler yer alır. Çan tərkibində olan vitamin C insan orqanizmi immun sistemini gücləndirir. Əriyə gəlincə, ərik beta-karoten tərkibi olduğuna görə insan orqanizmində beta-karoten A-yə çevrilir. Və bu da immun sisteminin güclənməsinə gətirib çıxardır, xoş əhval-ruhiyyə və qocalmağın da qarşısını alır. Çiyələk də öz növbəsində təbii antidepresant sayılır, belə ki, çiyələyin xoş ətri, dadı insanda xoş əhval-ruhiyyə yaradır və bu da təbii antidepresant sayılır. Qida texnoloqu Ceyran Əsgərova isə deyir ki, yayda yetişən bütün meyvələr hər gün qida rasyonumuzda olmalıdır. Əsasən günün birinci yarısı qəbul etmək orqanizm üçün faydalıdır. Alçadır, moruqdur, çiyələkdir. Bu meyvələr mütləq rasyonumuzda öz yerini tapmalıdır. İstər şirə şəklində, istər necə var, yəni təbii şəkildə mənim sənim üçün qəbul olunmalıdır. Səhər yiyilən, yumurtaya qədər yiyilən meyvə daha gözəl mənim sənimdir. Bunun üçün ümumiyyətlə yay boyu olan bütün meyvə tərəvəzdən rasyonumuzda çiğ halda istifadə etdiyimiz halda biz qış üçün, payız üçün orqanizmə lazım olan bütün vitaminləri, mineralları da qonuza toplamış oluruq. Meyvələr yaxşı yuyulmalı, soyuducuda saxlanmalıdır. Çürük olmamasına da diqqət etməliyik. Əks halda orqanizmə zərər verə bilər. Günel İlqar, Fərid Ələkbəri, Telesəhər.